Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. ABŞ-ın Ukraynada Rusiya qüvvələrini vurması dünya müharibəsinə gətirib çıxaracaq. Biqaz Axaraza istinadən bildirir ki, bunu Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev deyib. Birincisi, ABŞ indiyədək belə bir söz deməyib, çünki onlar polyaklardan daha ehtiyatlıdırlar. İkincisi, ABŞ-ın mövqelərimizə hücumu dünya müharibəsinin başlanması deməkdir və hətta Polşa kimi bir ölkənin xarici işlər naziri bunu başa düşməlidir, Medvedev deyib. Qeyd edək ki, Polşanın xarici işlər naziri Rodoslav Sikorski Ukrayna silahlı qüvvələrinin Rusiya ərazisinə qərb silahları ilə hücumlarına qarşı olmadığını bildirmişdi.